Salam, hər vaxtınız xeyirli olsun. İTV Xəbərin bugünə olan ilk buraxılışını təqdim edirik. Studiyada Murad İbrahimoğludur. Əvvəlcə anonslar. Bugün avqustun 26-sında biz Azərbaycanlılar Laçın şəhərinə qayıtmışıq. Prezident Müzəffər Ali Başkomandan İlham Əliyev rəsmi Twitter səhifəsində Laçınla bağlı paylaşım etdi. Mühəndis təminatı üzrə tədbirlərin icrası davam edir. Müdafiə Nazirliyi məlumat yaydı. Rusiya ordusu Ukrayna şəhərlərinə yeni zərbələr endirdi. Ölən və xəsarət alanlar var. İndi isə daha ətraflı. Prezident İlham Əliyev rəsmi Twitter hesabında paylaşım edib. Paylaşımda deyilir. Bugün avqustun 26-sında biz Azərbaycanlılar Laçın şəhərinə qayıtmışıq. Azərbaycan ordusu Laçın şəhərinə yerləşdi. Zabux və Sus kəndləri nəzarətə götürüldü. Bütün Laçınlıları və Azərbaycan xalqını bu münasibətlə təbrik edirəm. Yaşasın Laçın, yaşasın Azərbaycan. Biz də İctimai Televiziya olaraq Laçının azad olunması münasibəti ilə xalqımızı təbrik edirik. Qələbə bizimlədir. Yaşasın Azərbaycan. Rusiya sülh məramlarının müşayiəti ilə Laçın dəhlizindən keçmək artıq tarixə qovuşur. Laçın şəhəri, Zabux və Sus kəndlərinin sakinləri isə doğma yurdlarına qayıtmağa hazırlaşır. Demək olar ki, 70% darmadağın eliflər şəhəri. Deyib baxın da, gör nə vəziyyətlərdir. Yoxdur, qocamaq gəlsin, bundan da qəşət düzəldəcək. Laçın rayon Zabux kənd sakini Tahir Hüseynovun bu fikirləri 30 ildir yurdundan ayrı düşən hər bir soydaşımızın arzusudur. Laçın şəhərindən Rus sülməlamları müşahiyyəti ilə keçən sonuncu avtobusda olan digər Laçınlar kimi onun təəssüratları qarışıqdır. Əsrlərdir Azərbaycanların məskunlaşdığı Zabuxa yer çıxmaq, ona qondarma ad qoyub sahiblənmək istəyənlər isə özgə atına minənin tez düşəcəyini anlamalı idilər. Artıq bu torpaqların əsl sakinləri qayıtmağa hazırlaşır. Bu o sakinlərdir ki, əsilləri, köhləri neçə əsrlər əvvələ gedib çıxır. Dırnaqarası zabuqlar isə tarixi ədalətin bərpasından qaça bilmədilər. Gücləri evlərini, yaşıllıqları yandırmağa çatdı. Gəldik Laçın şəhərindən keçdik, zabuqdan keçdik ürək ağrısı ilə. Ürəyimiz ağrıdı, ürəyimiz parçalandı ki, öz elimizə, obamıza, kəndimizə həsrətlə elə qıraqdan baxa-baxa keçdik. Şükür Allah ki, yaxınlaşıbdır. Elə bir final mərhələsindədir. Yığışıb gedirlər. Tez bir zamanda kollektivimizlə, böyük çəkiliş qrupamızla Zabux kəndində də bizim evlərin çəkilişində dolarsınız. Onu yandısınlar, silsinlər. Şəlləsinlər belələrinə aparsınlar, tək ki gözləri çəksinlər oradan. Ondan da yaxşı evlər tikəcəyik. Görünən dağa nə bələdçi? Zəngilanda ağıllı kənd dikən, Şuşanı, Ağdamı, əvvəlkindən də gözəl görkəmə salmağa başlayan Azərbaycan, Laçını da, Zabuxu da, Su da bərpa edəcək. Bəs görəsən, Ermənistan keçmiş iddialarının tutarlı cavablarından dərs aldı mı? Bu xəritə Azərbaycan Demokratik Respublikasının 1918-ci 20-ci illər dövrünə aiddir və gördüyünüz kimi Zəngəzur bütöv şəkildə Azərbaycanın tərkib hissəsidir. Ermənistan növbəti torpaq iddialarına düşmək istəsə, belə xəritələrlə tanış olsa yaxşıdır. Şöhrət Eyvazov, Ramin Mehdi, İTV Xəbər, Laçın. Hörmətli tamaşaçılar, Laçının azad olunması ilə bağlı İctimai Televiziya film hazırlayıb, bugün həmin filmi sizə təqdim edəcəyik. Həmçinin xəbər buraxılışından dərhal sonra isə diqqət mərkəzi verilişində Laçının azad olunması ilə bağlı canlı müzakirələr aparılacaq. Diqqətdən qaçırmayın. Kəlbəcər və Laçın rayonlarında ordumuzun bölmələri tərəfindən aparılan dəqiqləşdirmələr nəticəsində nəzarətə götürülən bir sıra strateji əhəmiyyətli hakim yüksəkliklərdə mühəndis təminatı üzrə tapşırıqların icrası davam edir. Müdafiə Nazirliyindən bildirilib ki, mühəndis qoşunlarının digər dövlət qurumları ilə qarşılıqlı fəaliyyəti nəticəsində mürəkkəb relyefli, o cümlədən çətin keçilən qayalıq ərazilərdə bölmələrin fəaliyyətinin təmin etmək məqsədi ilə ümumilikdə 62 kilometrdən çox yeni təminat yolları çəkilib. Azad olunan ərazi və hakim yüksəkliklərdə mühəndis təminatı üzrə həyata keçirilən zəruri tədbirlər yüksək peşəkarlıqla yerinə yetirilir.
Xəbər verdiyimiz kimi, ötən gün Sokar və Qazaqqaz neft şirkəti arasında anlaşma memorandumu imzalanıb. Sənəd Qazaqıstanda karbohidrogen yataqlarının kəşfiyyatı və işlənməsini, qaz kimya sahəsinin inkişafını, qazın nəqlinin modernləşdirilməsini, bu sektorda innovativ texnologiyaların tətbiqi və digər önəmli istiqamətlər üzrə əməkdaşlıq imkanlarının araşdırılmasını özündə ehtiva edir. Eləcə də Qazaqıstan rəsmilərinin bildirdiyinə görə Qazaqıstan neftinin Azərbaycanın tranzit imkanları hesabına nəqli müzakirə mərhələsindədir. Təfərrüatlar sıradakı süjetdə. Qazaxıstan Azərbaycandan öz neftinin nəqlinin mümkün yollarını müzakirə edir. Bu barədə Qazaxıstanın Qazmunayqaz Milli Şirkətinin İdarə Heyətinin İqtisadiyyat və Maliyyə üzrə müavini Daurend Qarabayev məlumat verib. Azərbaycanın iki neft kəməri Bakı Tiblisi Ceyhan və Bakı Supsa Qazaxıstan neftinin nəqli üçün vasitə olaraq vurğulanıb. Reutersin məlumatına görə Qazaxıstan öz neftinin bir hissəsini gündə təqribən 100 min baril və ya Rusiya üzərindən Avropaya çıxardığı neftin 8%-ni Azərbaycanın boru kəmərindən tədarük edib satmaq niyyətindədir. 100 min barel ildə 5 milyon ton eləyir. Yəni 5 milyon Qazaxıstan neftini daşımaq üçün bizim gəmi infrastrukturu problemsiz bunu həll edə bilər. Başqa bir tərəfdən Bakı-Tbilisi-Ceyhanın ötürmə qabiliyyəti ildə 60 milyon tondur. Yəni imkan verir ki, kifayət qədər illər üzrə bunu artıraq. Təbii ki, Qazaxıstanda da müvafiq infrastrukturu yaradılmaqla Xəzər dəniz gəmiçiliyinin və Qazaxıstan flotiliyasının tankerlərinin sayını artırmaqla bu iddianı gerçəkləşdirmək də olar. Sözü gedən layihə həyata keçirlərsə bunun hər iki tərəf üçün üstünlükləri də böyükdür. Bu, hər iki ölkənin maraqları çərçivəsindədir. Yəqin ki, bu ilkin həcmlərdir. Gələcəkdə biz bu həcmlərin artacağını müşahidə edəcəyik. Həm Azərbaycanın əsas investori olduğu Bakı-Tbilisi-Ceyhan və Bakı-Supsa, Bakı-Novorossiysk-Supsa boru xətlərinin tam işlək vəziyyətə gəlməsi, kapasitələrin, həcmlərinin tam olaraq istifadə olunması həm ölkəmiz üçün tranzit gəliri deməkdir. Ümumiyyətlə, ekspertlər Qazaxıstanı dünya neft bazarı üçün əhəmiyyətli oyunçu hesab edir. Əgər 2020-ci ilin rəqəmlərinə nəzər yetirsək, tərəfdaş ölkənin dünya neft ixracında payı 3,94%-ə bərabər olub və bu da ölkəyə neft ixracından 25 milyard dollara qədər vəsait qazandırıb. Nüfuzlu Euronews telekanalı bu dəfə Azərbaycanın qədim Şəki şəhəri və Lahıç qəsəbəsindən reportaj hazırlayıb. Video materialda tamaşaçılara Şəkinin tarixi və bugünü barədə geniş məlumat verilib. Şəkinin qədim İpək yolu üzərində yerləşdiyi və tacir şəhəri olduğu diqqətə çatdırılıb. Qeyd olunub ki, Şəkinin unikal memarlığı və tarixi onu UNESCO-nun ümumdünya irs siyahısına daxil edib. Həmçinin müəllif Şəki xanlarının sarayı barədə söhbət açıb. Müəllif Lahıcıdan danışarkən isə deyib ki, buranın dar daş döşənmiş küçələri, sənətkarlıq dükanları və mağazaları 100 illər əvvəl olduğu kimi görünür. Lahıcın əsillər boyu sənətkarlar qəsəbəsi olduğu vurğulanıb. Qeyd edək ki, miskərlik sənəti barədə də ətraflı məlumat verilib. Sonda müəllif Azərbaycanın tarixi və incəsənəti ilə bağlı səyahətə yeni başladıqlarını və davam edəcəklərini vurğulayıb. Я прощаюсь с изготовителями многоцвет кали купеческие караваны. Узкие мощеные улицы, ремесленные мастерские, магазины выглядят здесь так же, как и сотни лет назад. Как, наверное, и в те времена. Они очень оживлены. На протяжении веков Лахидж был известен как город мастеров, город более 40 ремесел. Но известность ему принесли метники. Каблии Алиев унаследовал свою мастерскую от нескольких поколений предков, но он опасается, что его искусство будет потеряно. Давам Эдри. Bugün Türkiyə, İsveç və Finlandiya arasında təsis edilən üçtərəfli daimi birgə mexanizmin ilk toplantısı keçiriləcək. Görüş Finlandiyada olacaq. Bildirilir ki, Türkiyə Prezidentinin müşaviri İbrahim Kalın və Xarici İşlər Nazirinin müavini Sedat Önal'ın rəhbərliyə edəcəyi Türkiyə nümayəndə heyətinə Ədliyyə, Xarici İşlər, Milli Müdafiə və Daxili İşlər Nazirliklərinin, həmçinin təhlükəsizlik orqanlarından nümayəndələr daxildir. Rusiya qüvvələri Ukrayna şəhərlərinə hücum əməliyyatlarını ötən gecədə davam etdirib. Yeni zərbələrdə ölən və xəsarət alanlar var. Avropa İttifaqı Rusiyanın Ukraynanın Çaplina qəsəbəsindəki dəmir yolu stansiyasına zərbələrini pisləyib. Ukrayna tərəfi raketlərin sərnişin qatarına və fərdi evlərə düşdüyünü bildirib. Rusiya Müdafiə Nazirliyi isə İskəndər raketi ilə döyüş zonasına istiqamət götürmüş hərbi eşalonun vurulduğunu açıqlayıb.
Zaporojye Atom Elektrik Stansiyasından enerji təchizatı isə bərpa edilib. Qeyd edək ki, ötən gün ətrafda baş verən yanğınla əlaqədar təhlükəsizlik məqsədi ilə stansiyanın iki enerji bloku söndürülüb. Bu, Atom Enerjisi üzrə Beynəlxalq Agentliyin ekspertlərinin Zaporojyeyə səfərə hazırlaşması fonunda baş verib. Döyüşlər isə səngimir. Rusiya qüvvələri bir neçə istiqamətdə hücum əməliyyatlarını ötən gecədə davam etdirib. Yeni zərbələrdə ölən və yaralananlar var. Bundan başqa infrastruktur obyektləri zərər görüb. Ukrayna Silahlı Qüvvələri Baş Qərargahı Rusiyanın müharibədə hərbi itkilərinin 45.850 nəfərə çatdığını açıqlayıb. Bu arada Rusiya Prezidenti Vladimir Putin Rusiya ordusunun şəxsi heyətinin sayını 137.000 nəfər artırmağı tapşırıb. Bu, Rusiya hərbçilərinin ümumi sayının 13,5%-ni təşkil edir. Ordunun kimlərin hesabına gücləndirilməsinin nəzərdə tutulduğuna gəlincə, Rusiyalı hərbi ekspertlərin fikrincə bunlar müqavilə bağlamış son vaxtlar fəal şəkildə işə götürülən könüllülər ola bilər. Şəkinin Vərəzət kənd sakini həyətində quyu qazarkən yaşı 2000 ilə yaxın olması ehtimal olunan qəbir aşkar edib. Hadisə barədə müvafiq orqanlar dərhal məlumatlandırılıb. Hazırda aidiyyatı qurumlar faktla bağlı araşdırma aparılır. Əliyevlər ailəsinin evi Şəkinin Vərəzət kəndində dağın ətəyində yerləşir. Təbriz Əliyev deyir ki, uzun illər burada yaşasalar da həyətin dağa tərəf olan hissəsində qazıntı aparmayıb. Lakin bu günlərdə atasının həmin ərazidə quyu qazarkən tapdığı insan sümükləri onun diqqətini çəkib. Qəbirin ənənəvi formada yox, daş qutu şəklində olmasını görən kənd sakini məsələnin araşdırılması üçün aidiyyatı orqanlara məlumat verib. Atam mülkündə quyu qazarkən bir daşa rast gəldim. Daşı qaldırdım, gördüm qəbirdir. Söhdüm, sümüklər birazdan bura yığdım. Şəki kənd səvətinə, Vərəzət kənd səvətinə müraciət elədim. O da gəldi, baxış çəkirdi, şəkilləri çəkd elədi, göndərdi icra hakimiyyətinə. Oradan da nümayəndə gəldilər, baxdılar. Sümüyü də yığıb aparıb getdilər. Hadisə yerinə baxış keçirən və sümük qalıqlarını ilkin analiz edən Azərbaycan Milli Elmlər Akademiyası Şəki Regional Elmi Mərkəzi əməkdaşları daş qutu şəklində olan qəbrin təxminən 2000 ilə qədər yaşı ola biləcəyini ehtimal edirlər. Dağınıq bir qəbirdir. Düzdür, məsələn, torpaq qatında dəyişiklik var, yəni qəbirin torpağı ilə üst örtüyün qatında torpaq rəngi dəyişir, bu onun qəbir olmaq ehtimalını artırır. Və çıxan sümüklər də, amma sümüklər də dağınıq şəkildə aşkar olubmuş. Yəni, məsələn, kəllə sümüyü burada yoxdur və yaxud da bədən hissələri burada yoxdur. Əsasən, ətraf orqanların, yəni əl, ayaq sümükləri var, müəyyən oynaq sümükləri var. Və bundan ehtimal eləmək olar ki, ola bilsin ki, bütpərəst qəbridir, ola bilər xristiyan qəbridir, amma biz bunu dəqiqləşdirə bilmirik və qəbrin istiqaməti cənuba doğru gedir. Mütəxəssislərin fikrincə dəqiq məlumat əldə etmək üçün ərazidə sistemli şəkildə qazıntı işləri aparılmalıdır. Bundan əlavə, həyətdə başqa qəbirlərin olması ehtimalı da istisna deyil. Sərxan Kemallı, Rasim İslamov, Bəxtiyar Atayev, İTV Xəbər, Şəki. Və sonda, Beynəlxalq Ordu Oyunları 2022 yarışları çərçivəsində Azərbaycanın Xəzər dənizindəki ərazi sularında təşkil edilən Dəniz Kuboku müsabiqəsinin başa çatması ilə əlaqədar Bakıda təntənəli bağlanış və qaliblərin mükafatlandırılması mərasimi keçirilib. Qalib komandalara kubok, medallar və qiymətli hədiyyələr təqdim edilib. Qeyd edək ki, müsabiqənin yekun nəticələrinə əsasən Azərbaycan və Rusiya hərbi dənizçiləri eyni xal toplayaraq birinci, Qazaxıstan komandası ikinci, İran komandası isə üçüncü yerə layiq görülüb. İlk mərhələdə artil araçlar yetinmişdir. Dəniz hədəfinin məhv edilməsi, hava hədəfinin məhv edilməsi, üzən binanın məhv edilməsi fəaliyyətdən də Azərbaycan Respublikasının komandası 200 ümçücülə çirəmsi fəal işlər etmiş və əllə nəticədə qiymətlənilmişdir. Digər fəaliyyətlərdə gəminin davamlılığında mübarizəsi, həmçinin batmış gəmiyə köməyin göstərilməsi, eyni ilə gəminin lövbədə və çəllərə durması fəaliyyətlərində də həmçinin Azərbaycan Respublikasının komandası 202 gözətçi gəmisi fəal işlət etmiş və yaxşı qiymətdə qiymətləndirilmişdir. Belə dəyərli izləyicilər, İTV Xəbərdən bu saata bu qədər. Növbəti buraxılışımız saat 15-də olacaq. Sağ olun, salamat qalın.